Bizim məktəbində bu milli qəhrəmanımız İskəndər Aznavurovun adını daşıması bizim üçün böyük fəxirdir ki, belə bir milli qəhrəmanın adını bizim məktəbimiz daşıyır. Qəhrəmanın adını daşıyan məktəbdə dərs keçmək də xoşbəxtlikdir, orada oxumaq da xoşbəxtlikdir. Ona görə ki, bizim şagirdlərimiz də, müəllimlərimiz də hamısı çalışır ki, İskəndər Aznavurov ki, vətən uğrunda canını fəda verir. Torpaqlarımızın azadlığı uğrunda öz canını verir. Biz gərək onun qanını alaq, onun qanını yerdə qoymayaq. İskəndər kimi biz yaxşı oxuyaq, yaxşı qəhrəman olaq, yaxşı çalışaq, xalqımıza fayda verir. Bizim İskəndər Aznavurov özü türk olsa da, 1956-cı ildə anadan olub Özbəkistanda. 90-cı ildə Fərqana hadisələri baş verəndə o yazıqlarda köçkün, qaçqın vəziyyətinə düşüb gəlib bizim bu Kür qəsəbəsində məskunlaşıblar. 1992-ci ildə torpaqlarımıza quldurlar basqın eləyib Gədəbəy bölgəsində vəziyyət çətinləşən vaxtı 92-ci ildə İskəndər də könüllü olaraq heç kim onu çağırmadı, könüllü olaraq orduya getdi. Çünki Gədəbəy bölgəsində o vaxt nə topu atmağı, nə tankı sürməyi çox adam elə o Gədəbəydə başarmırdılar. Texnika az idi. Ancaq İskəndər bütün texnikanın dilini bilirdi. Getdi Gədəbəy bölgəsinə, orada bu başına cəmaatı topladı. Ermənilərə qarşı nə imkanı vardısa vuruşdu, çalışdı və 93-cü ilin aprel ayının 18-də o da quduzların gülləsinə tuş oldu. Canlı Gədəbəy torpağında canını fəda verdi. Üç qız balası yetim qaldı. Ancaq İskəndər özü qaçqın olsa da, qaçqınlıq həyatı nə idi, onu özü bilirdi. O istəmirdi ki, bir də burdan da, Gədəbəydən də, Şəmkirdən də, başqa yerdən də qaçqınlarımız olsun. Gədəbəy bölgəsi də elə bir bölgə idi ki, əgər Gədəbəyi ermənilər alsaydı, onda gərək biz də burada yaşamayaydıq. Ona görə İskəndər öz üç balasını, həyat yoldaşını, qoca anasını burada qoydu bu qəsəbədə, öz də məktəbin bu böyründəki, bu yaxındakı binada olur. Getdi orduya və qəhrəmancasına da qəhrəman kimi də həlak oldu. Ancaq İskəndərin biz xatirəsini həmişə əziz tuturuq. İskəndəri heç vaxt biz yadımızdan çıxartmayacaq. Bizim məktəblilər də, müəllimlərimiz də onun xatirəsini həmişə əziz tuturuq, əbədi saxlayacaq. Mənim bir şeirim var, axırıncı bəndini deyirəm. Dağlar oğlu dağlara səs salacaq, xalqım onun qısasını alacaq, adı yaddaşlara hopuf qalacaq, haqq qalib gələcək böyük danaşərə. Allah rəhmət etsin Türk İskəndərə. Allah rəhmət etsin Türk İskəndərə. Məktəbimizdə hərbi vətənpərvərlik tərbiyəsi, mən deyərəm ki, çox güclü gedir. Gözəl hərbi kabinetimiz var. Bütün yarışlarda, istəyirsən, gənc cəsurlar yarışında, Şahin hərbi idman oyunlarında, həmişə məktəbimiz zona turunda birinci, ikinci yerləri tuturlar. İskəndərə aid gözəl güşə düzəltmişik. Gördüyünüz o İskəndərin abidəsinə həmişə gül çiçək dəstələri qoyur şagirdlərimiz. Onun ətrafında həmişə gül çiçək əkir, təmizlik işinə baxırlar. O qəhrəmanın yanında, qaraoğlunda dururlar. Onun indi 18 apreldə yenə ölümünün il dönümü gələcəkdir. Şagirdlərimiz ona aid yazılmış şeirləri oxuyurlar, ona aid deyilmiş sözləri əzbərləyirlər hamısını. Kiçik səhnəciklər düzəldirlər, İskəndər kimi qəhrəman qoçaq olmağa çalışırlar. Mən əminəm ki, bizim məktəbin şagirdləri, müəllimləri bütün var qüvvəsini hamısını vətənpərvərlik tərbiyəsinə həsr eləyəcək. Şagirdlərimizin qeyrətli vətən uğrunda böyüməsi, vətənin müdafiəsi uğrunda hazır olmasına şagirdlərimizi tərbiyə eləyəcəklər. Qılıncımız çıxıb qınlan, hazırıq vətən, hazırıq. Qorxmuruq ölümdən qanlan, hazırıq vətən, hazırıq. Ucalmışıq pərdə-pərdə, dərkimişik səngərlərdə. Son qoymaq üçün qəmə, dərdə hazırıq vətən, hazırıq. Qəlbimizdə sülh azadlıq, canımızda narahatlıq. Qoy yox olsun azlıq, qıtlıq, hazırıq vətən, hazırıq. Köhləmişik sarı simi, birləşmişik yumruq kimi. Hazırıq vətən, hazırıq. Ürəklərdə qalmaq üçün, torpaqları almaq üçün, biz qələbə çalmaq üçün hazırıq vətən, hazırıq.